Hörmətli sosial şəbəkələrdə olan dostlar, bugün bir qrup Yeni Azərbaycan Partiyasının fəal gənci ilə bir yerdə Yeni Azərbaycan Partiyasının mərkəzi binasından Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatı və Gənclər Ofisinin birgə təşkilatçılığı ilə Azərbaycanlıların soyqırımı günü münasibəti ilə Quba kütləvi məzarlığına yola düşürük. Çox salamat gedək gələk və öz tariximizi gənclərlə bir yerdə öyrənəcəyik yenidən və çalışacaq ki, bu hadisələri yaddan çıxartmayaq və gənclərə daha ətraflı məlumatlar verilsin, öyrənək, öyrədək. Şeyx Qubadayıq, bizi bütün gənclər təşkilatının üzvləri bizi Qubada qarşılayırlar. Biz indi burada qar yağır, sulu qar yağır. Həmin o kompleksə doğru hərəkət edirik. Xəzər rayon təşkilatının sədri var, Namiq Məlim, xoş gördük. Namiq Məlim, xoş gördük. Çox sağ olun bu təşkilatçılığa görə. Biz orada yenə söhbət edəcəyik sizdən. Bir-iki kəlmə bu səfərin mahiyyəti haqqında. Səfərin mahiyyəti hamımız məlumdur ki, 31 martda böyük ermənilər tərəfindən, erməni daşlar tərəfindən Azərbaycanın soyqırım olur. Və ən böyük soyqırımların biri də Quba bölgəsində olur. 25 minlər yuxarı burada soydaşlarımızı qətlə yetirirlər. Və burada kütləvi məzarlıq aşkar olunur. Və orada böyük abidə yaradılır və hər il biz gəlirik, burada yad edirik o soydaşlarımızı. Və bu ildə gəncləri yığdıq. Və gəldik, öz borcumuzu yerinə yetirək. Təşəkkür edirəm. Buyurun, əsələyəm. Qubaları olan bir ərazi olub, insanları kütləvi şəkildə 1918-ci ildə öldürərək o quyulara izi itirmək üçün o quyulara tökülmüşdür. Və Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun tərqaçları araşdırmanı aparıblar və məlum olub ki, orada öldürülən insanlar sırf dinç əhalidir. Və ermənilər tərəfindən Zatıq müzeyinin içərisində bələdçiz məlumat verir müzey haqqında. Ekspozisiyamızın birinci hissəsi dinç qubadır. Onun dikdiklər boyu insanlar Azərbaycanlarla kompakt şəkildə mehriban dostluq şəraitində yaşayırlar. Orada görürsün, nə qədər gəlirlər görür. Bu özü o mahiyyətə onu göstərir ki, artıq tarix yaddan çıxır. Bax, burada görürsünüz, bu müzeyin özündə yaradılmış Cənab Prezidentin təşəbbüsü ilə müxtəlif şəkildə, müxtəlif tarixi sənəddə, müxtəlif o bölgələrdə olan soyqırım, Şamaxıda, Göyçədə, Bakıda. Yəni bu, ona görə mahiyyəti olan vacibdir ki, bu gənclər gəlib bizim tariximizi bizim vaxtı ilə o soyqırımız ermənilərdə görəm. Bizlə eyni vaxtda burada hərbiçilər də var, yəqin gənc gələcəyin zabitləri də var da soyqırımla bağlı məlumat almaq üçün. Gəliblər bu müzeyə. Çox maraqlı bir müzeydir. İçəri həm qaranlıqdır. Baxın, orada bir dənə də böyük bir daş var. Yəni, Azərbaycan xalqına qarşı törədilmiş bütün soyqırımları özündə ehtiva edən, özündə birləşdirən bir daşdır, mərmər daşdır. Onların xatirəsinə qoyulmuşdur.